yukarıdır. Kiminsə deyə ürək sözü varsa buyursun. Allah hamısının ruhlarını şad eləsin. Məkanları cənnət olsun. Çox sağ ol. Allah razı olsun. Çox sağ ol. Allah razı olsun. Ruhları şad olsun. Yerlər rahat olsun. Buyurun. Şəhidizim adı. Mən İrman Əliyevin anasıyam. Allah bütün ziyarətləri qəbul eləsin. Sevin canan. O getdiyin yerdə balalara gözəl günlər qismət eləsin. Allah o günü bizə də qismət eləsin. Bugünkü günü də yenə bizə də qismət eləsin, biz də verək bu insanı. Sağ olun. Bütün şəhidlərin yerləri cənnət olsun. Şəhidlərimizin Allah yerini cənnət məkan eləsin. Sevinc ana, ziyarətin qəbul olsun. Allah o ziyarətdən bizə də nəsib eləsin. Biz də evlatlarımızı İmam Hüseynin yanında gedək, ziyarət eləyək. Gələk biz də belə balalarımıza İmam Hüseynin eysanını verək. Kim? Salamun aleyküm. Hamınız xoş gəlmişsiniz. Sevinc ana, Allah sənin o getdiyi ziyarətini qəbul eləsin. O getdiyi torpaqlara mövrəyə qurban. Siz vurğuladınız ki, Nur dağına çıxdılar. Allah onlara gücü qüvvət verib Nur dağına çıxıblar. Mən o Nur dağını eşidəndə saxlaya bilmədim. Özüm hiss elədim ki, ağladım mən. Allah bizə də elə bir gedik gitməyə qismət eləsin. Elə bir gün olsun biz də gələk burada balalarımıza imam ehsanı verək. Qurban olun, balalarımızın adından imam ehsanı eləyək. O sizi oraya aparmağa da kim təşkil edirsə, Allah onun canını sağ eləsin. Allah dünya dedikcə var olsun. Biz də bizə şəhid qismət olmasın. Həyatımız firavan keçsin. Azərbaycan xalqının. Sağ olun. Kamal Bey, deyin canım, mən də bütün bu insanlar üçün sizin ziyarətinizi Allah qəbul etsin deyirəm. Bu şəhid ballarınız ruhu şad olsun, məqam ucu olsun. Allah Allah rəhmət eləsin. Bismillahirrahmanirrahim. Birinci mən də bu ziyarəti təşkil edənləri hər birinə öz minnətdarlığımı ilə sülhazı sizə ki, bu şəhid valideynlərin əziyyətini çəkdiniz. Hanımların eləcə də zəvvarların hamısını, yəvvəla birinci elə bu zəvvarların hamısını təbrik edirəm. Allah ziyarətlərini qabul eləsin. Allah yerdə qalan bu şəhid valideynlərinə də bu ziyarəti nəsib eləsin. Ümumiyyətlə, başqa ziyarətlərdə Allahın sevimli bəndələrini, övliyaların ziyarətlərini. Şəhidlər hamımız bilirik ki, qiyamət günündə bizlər üçün şəfaətçi olacaqlar. Mən bu şəhid valideynlərinə ən böyük arzum odur ki, bu dünyada onlara rəsil olsunlar. Hidayət olmaları üçün, haqq yola gəlmələri üçün, din yoluna, maları üçün. Allah təala bu şəhidləri onlara vəsilə qalandır. Əs-salamu aleyküm və rəhmətullah. Ziyarətin Allah qəbul eləsin. Bircə dənə arzum odur ki, tək mən getməyəyim. Bax, bütün şəhid anaları, hamımız ona hissə isə gedək. Allah hamınıza sağ can versin. Bax, bu cənə arzını. Sağ olun, var olun. Buyurun. İndi isə Qur'an-ı Kerim tilavət eləmək üçün ilahiyyatçımız Müşrik müəllimi və Burhan müəllimi dəvət edirik ki, inşallah gəlsinlər Qur'an-ı Kerimin müqəddəs ayələrinə tilavət eləsinlər. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر
تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر بسم الله الرحمن الرحيم قل يا أيها الكافرون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي دين الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر الله أكبر لا إله